Bu gece Kiyev ətrafı əraziler ve ülkenin ikinci büyük şehri olan Xarkov artilleriya ateşine tutulub. Rusya aviasiya Jitomir'i bombalayıb. Kiyev'den qərbde yerleşen 260 min əhalisi olan Jitomir'de iki xəstəxanaya raket zərbəsi endirilib. Onlardan biri uşaq xəstəxanasıdır. Bunu Jitomir vilayetinin meri Serhiy Suxomlin Facebook hesabından xalqa etdiyi video müraciətində deyib. Elektrik enerjisi zavoduna ve bir mülki binaya ziyan deyib. İki xəstəxanamızın əsas binası ve uşaq xəstəxanasının demək olar ki, bütün pəncərələri qırılıb. Biz dayanmağa çalışırıq. Rusiya strateji baxımından uduzduğunu ve itki verdiğini başa düşür. Bunu bütün cəbhələrdə görə bilərik. Mövqeylərdən imtina edirlər. Əvvəl tələb etdiklərini indi tələb etmirlər. Biz sağ qalmalı ve dayanmalıyıq. Rusiya razumeyir, ki,